Salam, hər vaxtınız xeyir olsun. Sizləri yeni bir videoda. Hoş gördük. Sabit cərəyan qanunları bölməsinə başlayırıq. Sabit cərəyan qanunlarında birinci mövzumuz, yəni sabit elektrik cərəyanı cərəyanlı dövrə hissəsi üçün Ohm qanunu, naqli müqaviməti bu kimi başlıqlara baxacağıq. <coughs> Daha sonra digər videolarda da sabit cərəyan qanunlarının digər mövzularını izah etməyə çalışacağam ə yenə də suallarımız dövlət imtahan mərkəzinin tərtib etdiyi test toplusu, yəni 2023-cü il buraxılışı olan test toplusundan olan suallardır. Odur ki, başlayaq. 1-ci sualda sabit cərəyan axan dövrə hissəsinin hansı nöqtəsində elektrik sahəsinin potensialı ən böyükdür? 1-ci növbədə bilmək lazımdır ki, elektrik cərəyanı həmişə potensialı çox olan yerdən, məsələn, 40-dan potensialı az olan yerə, məsələn, 10-a doğru elektrik cərəyanı axır. Bunu necə yaddımızda saxlaya bilərik? Bir suyun axdığını düşünsək, su həmişə məsələn, yüksək olan hissədən, yüksək olan hissədən aşağı olan hissəyə doğru, yəni bu hissəyə doğru su hərəkət edir. Yəni potensial böyük olan yerdən potensial kiçik olan yerə doğru su axırsa, eyni şəkildə də elektrik cərəyanı potensialı böyük olan yerdən potensialı kiçik olan yerə doğru hərəkət edir. Deməli, potensial ən böyük hansı nöqtədə olacaq? 1 nöqtəsində olacaq. 2 nöqtəsində daha kiçik potensial, daha kiçik, daha kiçik. Yəni 4-dəki potensial ən kiçik olacaq, 1-dəki potensial isə ən böyük olacaq. Baxın, cərəanın istiqamətini bu istiqamət verir. Deməli, 1 nöqtəsindəki potensial daha böyükdür, məsələn 80. 1 nöqtəsindən 4 nöqtəsindəki potensial daha kiçikdir, məsələn 20. Tamamilə özümdən deyirəm bu qiymətləri. Yəni potensial böyük olan yerdən kiçik olan yerə doğru elektrik cərəyanı istiqamətlənir. Biz də də deyirik ki, elektrik sahəsinin potensialı ən böyükdür, yəni bir nöqtəsində ən böyükdür. Sualımızın cavabı D variantı olacaqdır. İkinci sualda deyir ki, potensial ən kiçikdir. Potensial ən kiçik olan nöqtə isə 4 nöqtəsi olacaq. Baxın, burada potensial ən böyük, burada isə potensial ən kiçik elektrik cərəyanı istiqaməti də o istiqamətdə. Yəni dörd nöqtəsində potensialın ən kiçik olduğu yerə uyğundur. Ona görə sualımızın cavabı da D variantı olacaqdır. R/L ifadəsi ilə hansı fiziki kəmiyyət təyin olunur? Keçən videomun altında bir nəfər deyib ki, müəllim e, səhifəni çox yaxınlaşdırmayın. Bunu nəzərə alaraq səhifəni çox yaxınlaşdırmayacağam. Səhifəni yaxınlaşdırmaq mənim səbəbi daha rahat yaza bilməyimdir. Şagirdlər, yəni bundan e, narahat olursunuzsa, bu narahatlığa görə də sizdən üzr istəyirəm. Sadəcə biraz e, yazmaqda biraz problem çəkirəm, əziyyət çəkirəm. Ona görə səhifəni daha çox yaxınlaşdırıram ki, daha rahat yaza bilim. Tərs bölünsün el ifadəsi ilə hansı fiziki kəmiyyətə bərabərdir? 1-ci növbədə müqavimətin düsturunu bilmək lazımdır. R bərabərdir ro el bölünsün s. Burada ro xüsusi müqavimətdir, l naqilənin uzunluğudur, s isə naqilin enkəsik sahəsidir. Təkrarlaydaq, xüsusi müqavimət uzunluq bir də sahə. İndi biz buradan ro-nu tapasaq, ro bərabərdir. Fikir versə ro ilə l vurulublar. Deməli bu L-ni aşağıda yazmalıyam ki, çarpaz şəkildə bunlar vura bilək. L-i ona görə aşağıda yazdım. RS zətn çarpaz vurulublar, ona görə RS-i də yuxarıda yazacağıq. Deməli hansı düstur alındı? RS bölünsün L düsturu alındı. Elə bizdən bu düsturu soruşur. Həmin bu ifadə xüsusi müqavimətə bərabərdir. Yəni sualımızın cavabı xüsusi müqavimət olacaqdır. A variantı olacaqdır. Davam edirik 4-cü sualla. Bahadır görə 4-cü sualda nə deyir? Naqilin xüsusi müqaviməti hansı ifadə ilə təyin olunur? Yəni 3-cü sualın tam tərs sinəsidir. Burada isə RS bölünsün L düsturunu seçəcəyik. Yəni 4-cü sualımızın cavabı Y variantı olacaqdır. 5-ci sualda naqilin müqaviməti hansı ifadə ilə təyin olunur deyir. R bərabərdir bayaq yazdığımız bu düsturu ro L bölünsün S. Hazır düstur olduğu üçün artıq uzatmıram və sualımızın cavabını Y variantı tapıb Altıncı suallara davam edirik. U bölünsün I ifadəsi ilə hansı fiziki kəmiyyət təyin olunur? Gərginlik, cərəyan şiddəti, bir də müqavimət. Bu üçü arasında əlaqəni müəyyən edən düstur Ohm qanunudur. I bərabərdir U bölünsün R şəklindədir. Yadımızda qalsın bu düstur. I, U, R. Cərəyan şiddəti, gərginlik, müqavimət. Biz buradan əgər müqaviməti tapasa olsak, R bərabərdir Baxın, müqaviməti tapanda bu i ilə r-in yerləri dəyişir. U yerində olduğu üçün yuxarıda qalır, i-ni də keçiririk bura. Bax fikir verin, bununla bu yerlərini dəyişdi. i aşağı keçdi, r yuxarı qaldı. r bərabərdir u bölünsün i. U bölünsün i nisbəti, yəni gərginliyin cərəyan şiddətinə nisbəti adlanacaqdır müqavimət. Yəni böyük r hərfi ilə işarə olunan kəmiyyət Qəramətdir. Sualımızın cavabı da C variantıdır. Davam edirik 7-ci sualla. U bölünsün R ifadəsi ilə hansı fiziki kəmiyyət təyin olunur? Elə yuxarıda yazdım I bərabərdir U bölünsün R. I cərəyan şiddətidir və sualımızın cavabı C variantı olacaqdır. 8-ci sualla davam edəcəyik. Ohm vurulsun metr hansı fiziki kəmiyyətin vahididir? Yadımızda qalsın, Ohm müqavimətin vahididir müqavimətin. Yanına bir dənə də metr yazanda bu olur xüsusi müqavimətin vahidi. Təkrarlayadırıq. Om müqavimətin vahididir. Om vurulsun metr xüsusi müqavimətin vahididir. 8-ci sualımızın cavabı da olacaqdır. A variantı. Davam edirik 9-cu sual. Xüsusi müqavimətin vahidi hansıdır? Elə bayaq dedik. Om vurulsun metr. Müqavimətin vahidi isə nədir? Omdur. Bax müqavimətin vahidi om xüsusi müqavimətin vahidi ohm vurulsun metr. Davam edirik 11-ci sualla. Cərəyan şiddətinin vahidi hansıdır? Şifai sual olduğu üçün artıq uzatmıram. Cərəyan şiddətinin vahidi amperdir. Sualımızın cavabı da B variantıdır. Hansı halda V voltmetri R1 müqavimətli naqildəki gərginlik düşküsünü ölçür? Əgər R1 müqavimətli naqildəki gərginliyi ölçürsə, həmen R1-ə paralel olmalıdır voltmetr dövrəyə paralel qoşulur. R1 müqavimətinə paralel qoşulduğunu seçəcəyik yəni cavablar arasında. Gəlin variantları tək-tək incələyək. Görürsüz ki, burada V voltmetri R1-dən ardıcıl birləşibləri. Ona görə bu variantı götürə bilmərik. B variantında görürük ki, yenə də R1-lə V voltmetri bir-birinə ardıcıl birləşib. B variantı da yanlışdır. C variantında görürük ki, V voltmetri R2 müqavimətinə paralel birləşib. Amma bizdən deyir ki, R1 müqavimətli naqildəki, bizdən R1 müqavimətinə paralel birləşməyini tələb edir. Deməli, C variantı da yanlışdır. D variantında isə görürük ki, R1 R1 müqavimətinə V voltmetri paralel birləşib. Deməli, D variantımız doğru olacaqdır. Yəni 12-ci sualımızın cavabı D variantı olacaqdır. Tamadık 13-cü sualla. Hansı halda V voltmetri R2 müqavimətli naqildəki gərginlik düşüşünü ölçür? Deməli, bu halda V voltmetri R2 müqavimətinə paralel qoşulmalıdır. Gördüyümüz kimi R2 müqavimətinə paralel qoşulub V voltmetri və sualımızın cavabı E variantı olacaqdır. Dövrə hissəsindəki gərginlik hansı cihazla ölçülür deyə soruşur? Voltmetrlə ölçülür. Cərəyan şiddəti isə ampermetrlə. Baxan gərginliyin vahidi voltdur. Ölçəncə cihaz voltmetrdir. Cərəyan şiddəti vahidi amperdir. Ampermetr adlı cihazla da ölçülür. Davam edirik 16-cı sualla. Lampadakı gərginliyi ölçmək üçün bax, lampadakı gərginlik deyibsə, deməli burdakı voltmetr lampaya parallel birləşməlidir. Lampaya parallel birləşən də elə baxan kimi görürük, C variantında uyğundur. Baxın, lampaya paralel birləşib. Burda lampaya ardıcıl birləşib. Burda lampayla ardıcıl birləşib. Burda eee Burda eee lampayla bax bu şəkildə onlar da dövrə belə gələr. Belə belə belə. Onda eee Y variantında deməli lampayla paralel birləşən dövrə C variantı olduğu üçün artıq sualımızın cavabını C variantı olaraq qəbul edirik. Digərlərində ardıcıl birləşib. Bax məsələn burda da A variantında, B variantında və s. 17-ci sualda lampadakı cərəyan şiddətini ölçmək üçün cərəyan şiddətini ölçən cihaz ampermetrdir. Ampermetr dövrəyə ampermetr dövrəyə ardıcıl birləşir. Bax, ampermetrin A hərfindən yadınızda saxlaya bilərsiniz ki, dövrəyə ardıcıl birləşməlidir. Görürük ki, paralel birləşib A variantında olmaz. Paralel birləşə bilməz. A variantı getdi. B variantında görürük ki, paralel birləşib olmazdı. C variantında, Y variantında hamısında lampaya paralel birləşib. Lampa ilə ardıcıl birləşdik bir dənə D variantıdır. Ona görə 17-ci sualımızın cavabını D variantı olaraq qəbul edirik. Davam edirik 18-ci sualla. Elektrik cərəyanı nəyə deyilir? Cərəyam demək bir şeyin hərəkətidir, axınıdır. Məsələn, hava cərəyanı, havanın axını Elektrik cərəyanı, elektrik axını sadəcə nəyin? Elektrik yüklərinin axını, elektrik yüklərinin hərəkəti, yəni yüklü zərrəciklərin hərəkəti. Onda 18-ci sualımızın cavabı C variantı olacaqdır. Yüklü zərrəciklərin istiqamətlənmiş hərəkəti. 19-cu sual Hansı fiziki kəmiyyət maqlenin kəsindən müəyyən zaman ərzində keçən yükün bu zamana olan nisbətinə bərabərdir? Yükün zamana olan nisbətinə bərabər olan kəmiyyət cərəyan şiddətidir. Sualımızın cavabı B variantı olacaqdır. I = Q/t. Burdan biz Q-nu hesablasaq, Q = I*t. Şagirdlər mənimə şey deyirəm, git düsturu. Git sana git deyeməm amma qal demək də gəlmir içimdən. Davam edirik 20-ci sualla. Verilmiş materialdan hazırlanmış. Verilmiş material o deməkdir ki, verilmiş naqil, yani verilmiş materialdan məsələn alüminiumdan hazırlanıb, misdən hazırlanıb, dəmirdən hazırlanıb və s. yəni material sabittir. E, xüsusi müqavimət sabittir. Xüsusi nə deməkdir? Maddənin özünə xas olan. Yəni xüsusi müqavimət dediyimiz yalnızca maddənin növündən asılıdır bax bir şeyə xas olan bir şeyə aid olan. Məsələn, alüminiumun xüsusi müqaviməti başqadır, misin xüsusi müqaviməti başqadır. Yəni xüsusi müqavimət dediyimiz kəmiyyət bir dənə maddənin növündən asılıdır. Bunu bir gate kimi yazsanız daha yaxşı olar. Xüsusi müqavimət yalnız maddənin növündən asılıdır. İndi verilmiş material dediyi üçün xüsusi müqavimətin sabit olduğunu və naqlinin kəsinin sahəsi sabittir deyərək, sahənin sabit olduğunu qəbul edərək, onu da yazırıq r bərabərdir ro l bölünsün s. Düsturu yazdık, bize deyir ki verilmiş material, yani xüsusi müqavimət sabit. Naqlinin kəsin sahəsi sabittir deyir, yani burada sahə də sabit. Onda R ilə L görəki düzmütənasib asılıdır və düzmütənasib asılıdığının da qrafiki 20-ci sualda B variantında verilmişdir. Davam edirik, davam edirik, davam edirik 21-ci sualla. Eyni materialdan hazırlanmış naqillərin müqavimətinin en kəsinin sahəsindən asılılığı. Yenə də eyni material dediy üçün burada xüsusi müqavimətin sabit olaraq götürəcəyik. R = ρl/s və naqilin uzunluqları da eynidir deyər mötərizənin içində. Yəni uzunluq sabit, xüsusi müqavimət sabit. Müqavimətin sahənin tərs mütənasib olduğunu görürük. Yəni 21-ci sualımızın cavabı C variantı olacaqdır. Davam edirik 22-ci sualla. Naqilin volt amper xarakteristikası verilmişdir. Naqilin müqavimətini hesablayın. Baq bir düstur yazmışdıq. R bərabərdir U bölünsün I. Və ya I bərabərdir U bölünsün R. İndi biz buradan yazacağıq bərabərdir U-nun qiymətinə baxacağıq ki, neçədir? U-nun qiyməti 60, 60-a uyğun I-nin qiyməti 3, yəni 60 bölünsün 3-dən cavabımızın 20 olduğunu görəcəyik və ya 40 bölünsün 2 20 20 bölünsün 1 20 yəni bütün qiymətləri götürəndə cavabımızın 20 olduğunu görəcəyik. 22-ci sualımızın cavabı D variantı olacaqdır. Hansı açarı və ya açarları qapadıqda zəngçalar lampa isə közməz? Zəngin çalması üçün zəng çalması üçün Zəngin üzərindən, elektrik zənginin üzərindən cərəyan keçməlidir. Lampanın közməməsi üçün də lampadan cərəyan keçməməlidir. Yəni dövrəni başlatdıq belə, bax bu sarı ilə göstərdiyimizsə, gəlir, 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 zəngin üzərindən keçəcək. Çünki zəng çalacaq. Amma lampanın üzərindən dəyər ki, keçməsin. Bax yuxarı getsə lampanın üstündən keçəcək. Deməli yuxarı getməməlidir, belə getməlidir, burdan davam etməlidir, burdan da belə gəlməlidir. Fikir verdik. Təkrar göstərək bir dənə də. Müsbətdən başladı, müsbət qlübdən mənfiyə doğru gedir. Birdən getsə lampanın üzərindən keçəcəyik. Bizə ehtiyac yoxdur onun üzərindən keçmək. Bizə zəngin üzərindən keçmək lazımdır. Keçdi zəngin üzərindən, yuxarı getsə lampadan keçəcəyik, ehtiyac yoxdur. Ona görə bura ilə getməlidir, belə davam etməlidir, bura ilə da gəlməlidir belə. Onda Hansa açarı qapadıqda, üç açarını qapadıqda, yəni üç açarı qapalı olsa, burdan cərəyan keçər. Bax bu qapadıqda, açıldıqda söhbəti şaxsları biraz çaşdırır. Deyir ki, açar qapanıbsa, deməli cərəyan keçməz. Belə deyil. Açar qapanıbsa, yəni dövrə qapanıbdır deməkdir. Qapanmaq demək də artıq burdan cərəyan keçəcəyi anlamına gəlir. Bax məsələn bir körpü açıq olsa, oradan maşınlar hərəkət edə bilər, yoxsa qapanmış olsa? Təbii ki, qapanmış olsa maşınlar hərəkət edə bilər. Açıq olsa necə hərəkət eləsin? kür çaynın içərisinə girəsi deyirlər ki, yəni qapalı olmalıdır dövrə, dövrə qapalı olmalıdır ki, oradan cərəyan keçsin. Yəni üç açarı qapalı olmalıdır ki, zəng çalsın, amma lampa közərməsin. Onda 23-cü sualımızın cavabı C variantı olacaqdır. Davam edərik 24-cü sualda. Hansı açarı və ya açarları qapadıqda lampa közələr, zəng isə çalmaz? Lampanın közərməsi üçün cərəyan lampanın üzərindən keçməlidir. Zəngin çalmaması üçün də zəngin üzərindən cərəyan keçməməlidir. Yəni başlayırıq yenə müsbətdən davam edirik. İndi bizə lampanı gözərtmək lazımdır. Ona görə lampanın üzərindən keçdik. Bu şəkildə gəldik, davam elədik burdana. Elə aşağı hissədə nə ki, ümumiyyətlə cərəyan keçmədi. Deməli, hansı açarı qapadıqda, bir açarını qapadıqda, onda 24-cü sualımızın cavabı A variantı olacaqdır. 25-ci sualda cərəyan mənbəyi, lampalar və üç açardan ibarət dövrənin sxemi verilmişdir. 1 və 3 açarlarını qapadıqda hansı lampalar közələr? Başlayaq müsbət qütbdən davam edək bu şəkildə. 1 açarını, deməli 1 və 3 açarlarını, 3 açarı görüm hardadır? Hə, yuxarıdadır 3 açarı. Deməli müsbətdən başlayırıq, gedirik yuxarı doğru. İndi görürük ki, görürük ki, yuxarıda 2 açarı açıqdır. Bax bura açıqdır. Bura açıq olduğu üçün buradan mən keçə bilməyəcəm. Ona görə gələcəm buraydan. Burdan keçə bilmədim, gəldim bura ilə, gəldim bura ilə. Sonra da bura ilə. Bir açarını, bir və üç açarlarını. Aha, bir açarını qapadı, burdan keçə bilərəm. Üç açarını qapaması heç bir şey dəyişmir nəyə görə deyə? Çünki biz yuxarı doğru gedə bilmirik axı, çünki iki körpüsü açıqdır. Burdan maşınlar gedə bilməyəcək. Ona görə biz ikidən gedə bilməyəcəyik bu yoldan. Ona görə bu üç yolu qapalı olsa da, burdakı yol açıqdır axı. Biz burdan gedə bilmirik. Ona görə də E yalnız hansı lampalar gördük ki, üzərindən keçən L3 və L4-dür. Yəni L3 və L4 lampaları işıqlanır, gözərar. Sualımızın cavabı da A variantı olacaqdır. 26-cı sualda cərəyan mənbəyi, lampalar və üç açardan ibarət dövrənin sxemi verilmişdir. Yalnız bir açarını qapadıqda hansı lampalar közərər? Yalnız bir açarı görək ki, hardadır. Deməli, burdan başlayırıq belə. Yuxarı açıqdır, gedə bilmirik. Burdan davam edirik. Bir açar qapanıb belə gəldik və salam L2 və L4 lampaları közərdi. Yəni 26-cı sualımızın cavabı C variantı olar. 27-ci sualda 27-ci sualla davam edirik. Cərəyan mənbəyi, lampalar və üç açardan ibarət dövrənin sxemi verilmişdir. 1 və 2 açarlarını qapadıqda Bir açarını qapıyırıq, bir də iki açarına. Bax, iki açarını qapasaq yuxarıdan gedərik. Aha, burdan gəldik. Ordan gəldik, burdan davam elədik, belə gedə bilərik. Bir də bir açarını qapıb burdan belə gələrik. Hansı lampaların üzərindən L3 lampasını bir də L1 lampasının üzərindən cərəyan keçdi? L1 və L3. Sualımızın cavabı 1 saniyə. Amma burdan da cərəyan keçər buradan da beləcə rəng keçər, yəni L2 lampasına da közələr. Onda L1, L2 və L3 sualımızın cavabı A variantı olar. IT/E ifadəsi ilə hansı fiziki kəmiyyət sayan olunur? Bəylə sizə git düsturu demişdim. Deməli Q bərabərdir I vurulsun T-yədir. Yəni I vurulsun T-nin yerinə Q yaza bilərik. Bölünsün aşağıda da E var. Q-nun yerinə NY düsturu demişdik keçən mövzularımızda. Burada da bir dənə E var. Burdakı E-lər sadələşdi, qaldı bir dənə N indin adı sayı, neyin sayı? elektronların sayı. Yəni 28-ci sualımızın cavabı B variantı olacaqdır. 29 aşağıdaymışdıyasan. Hə, 29-cu sualda NE bölünsün T. NE ifadəsi Q-nu verir. Aşağıda da bir dənə T var. Q bölünsün T nisbəti də cərəyan şiddətinə bərabərdir. Yəni I-yə bərabərdir. Sualımızın cavabı da E variantı olacaqdır. 30-cu sualda dövrdəki ampermetr nəyi ölçür deyə soruşur. Dövrdəki ampermetr cərəyan şiddətini, ümumiyyətlə ampermetrin cərəyan şiddətini ölçdüyünü bilirik. Burada dəyər müqaviməti deyil, EHG deyil. Gərginlik düşküsü deyil. Baxaq o birsə tərəfə. Bizə cərəyan şiddəti lazımdır. Cərəyan şiddəti lazımdır. Elə cərəyan şiddətini sualımızın cavabı E variantı olacaqdır. Dövrdəki voltmetr nə ölçür? Voltmetr gərginliyi ölçür. Voltmetr gərginliyi ölçür. Amma hansı gərginliyi? Dövrənin müqavimətini deyib 31-ci sualda yanlışdır. EHQ-nu deyib cərəyan mənbəyinin EHQ-sunu yanlışdır. Baxın, cərəyan şiddəti deyil, cərəyan şiddətini ampermetr ölçür. Daxili ermüqavimətindəki gərginlik düşküsü bu olmayacaktır. İndi ermüqavimətinə paralel birləş. 1 bir saniyə, 1 saniyə. Aha. E, R müqavimətinə bu paralel birləşib bu voltmetr. Deməli R müqavimətindəki gərginliyi ölçəcəkdir. Ona görə sualımızın cavabı E variantı olacaqdır. Yəni nəyə paralel birləşibsə, ordakı E gərginliyini ölçəcəkdir deyə bilərik. Voltmetrinin şkalasının bölğüsünün qiyməti nəyə bərabərdir deyə soruşur. Yəni bir dənə şkalasının qiyməti nəyə bərabərdir? Bu istədiyimiz aralıqda, yəni 0-dan 50 arasında da götürə bilərik. 100 arasında da və s. Mən götürürəm 0-dan 50 arasında. Neçə dənə bölcü var? Baxaq. Sayıraq görək. 1 2 3 4 5. Axırincini, yəni bunu da sayırsız, 5 dənə bölcü var. 5 dənə bölgüyə 5 bölcüyə nə qədər düşdü? 0-dan 50-yə kimi nə qədər var? 50 var vəz 1 bölcüyə nə qədər düşər? 5.50 düşürsə 1-ə də 10 düşər. Deməli 1 bölcüyün qiyməti 10 imiş. Yəni belə artacaq da. Bir saniyə gözləyin. Belə artacaq. 10 20 30 40 50 və ya 200 210 220 230 240 250. Yəni bir bölğünün qiyməti 10-a bərabər olacaq. Elə bizdən nə deyir ki, şkalasının bölğüsünə nəyə bərabərdir? 10-a bərabərmiş. Sualımızın cavabı da B variantı olarmış. 33-cü sualda 1 ampermetr şkalasının bölğüsünün qiyməti nəyə bərabərdir? Burada da baxırıq bölğülərin sayına. 1, deməli 1 2 3 4 5. Burada da 5 dən olduğu üçün Sualımızın cavabı 10 mA olacaqdır. D variantı. 34-cü sual. Lampaların üzərindəki gərginliyi və lampadan keçən cərəyan şiddətini ölçmək üçün voltmetr və ampermetr hansı sxemdə düzgün qoşulmuşdur? Dedi ki, voltmetr paralel qoşulacaq, ampermetr ardıcıl qoşulacaq. Baxaq indi voltmetr paralel, ampermetr ardıcıl olan. Baxın, voltmetr lampaya paralel birləşib, ampermetr də bunun ardınca gəlib. Sualımızın cavabı B variantıdır. 35-ci sualda göstərilən voltmetrlə maksimum nə qədər gərginliyi ölçmək olar? Görürük ki, maksimum 500, 500 volt dəyərindədir. 500 voltu da kilovolta çevirəndə o edər 0.5 kilovolt. Yəni məsələn, kilo nə qədər idi? 1000 idi. 0.5 vurulsun kilo 1000 demədi, vurulsun 1000. Bu da bərabərdir 500 volta. Bizdən elə 500 volt. 500 volt, yəni məsələn 500 qram neçə kiloqramdır? 500 qram 0.5 kiloqramdır da, yəni 1 kiloqramın yarısı. Eyni şəkildə 500 volt da e, 1 kilovoltun yarısıdır, yəni 0.5 kilovolt olacaqdır. 36-cı sualda göstərilən milliampermetrlə maksimum nə qədər cərəyan şiddətini ölçmək olar? Görürük ki, maksimum 600 milliamper, 600 milliamper də 0.6 amper deməkdir. Onda sualımızın cavabı D variantı olacaqdır. Elə bunun da qramla düşünə bilərik. Məsələn 600 milliqram neçə kiloqramdır? 0.6 kiloqramdır da. Yox, 0.6 qram üzr istəyirəm. Deməli, burada da 600 milliamper 0.6 amperdir. Yəni sualımızın cavabı D variantı olacaqdır. 37-ci sual. Metal naqildan axan cərəyanın şiddətini 2 dəfə artırıb naqilin uzunluğunu ə uzunluğunu 2 dəfə azaldıq onun müqaviməti necə dəyişər temperaturun sabit olduğunu deyir. R bərabərdir ro l bölünsün s. Naqilin müqaviməti bunlardan asıldı. Yəni başqa bir şeydən asılı deyil ə e, rodan, yəni xüsusi müqavimətdən, naqil materialından asılıdır, uzunluqdan asılıdır, bir də sahədən. Bu üçündən asılıdır. Başqa burada məsələn cəlan şiddətini artırmaq deyil. Bu cəlan şiddətini art artırmaq müqavimətin dəyişmədi, dəyişəcəyini göstərmir. Yəni burada müqavimət dəyişməməlidir. Əslində uzunluğu neyə art azaldır. Uzunluğu 2 dəfə azaldırsa, müqavimət də 2 dəfə azalır. On da sualımızın cavabı 2 dəfə azalar, C variantı olacaqdır. Təkrarlayırəm, müqavimət dediyimiz kəmiyyət, yəni R kəmiyyəti bunlardan asılıdır. R-dan, L-dan, S-dən. Başqa bir şeydən asılı deyil. Ona görə bizə uzunluğu azaldıb dediyi üçün uzunluğu azaldırıq və bunun da azaldığını görürük, çünki düz mütənasib asılıdır. 38-ci sualda metal naqilin uzunluğunu və kəsiyinin sahəsini 2 dəfə artırdıqda onun müqaviməti R = ρ L/S düsturunu yenidən yazırıq. İndi naqilin uzunluğunu və enkəsinin sahəsini 2 dəfə artırdılar. Uzunluğu da artırıblar, enkəsinin sahəsini də artırıblar. Hər ikisi artdığı üçün müqavimət dəyişməz, yəni sualımızın cavabı E variantı olar. Bunu necə bilə bilərik? Məsələn 4 = 8/neçə? 2. Düzdürmü? İndi yuxarını da artırıram 2 dəfə 16 eləyirəm. Aşağıını da artırıram 2 dəfə 4 eləyirəm. 16-nı 4-ə böləndə nə çıxdı? 4. Bax, fikir verdiyimiz kimi yuxarını da artırdıq, aşağıını da artırdıq, yəni kəskin sürətini də, məxrəcin də artırdıq. 16 oldu, 4 oldu və nisbət yenə də 4-ə bərabərdir. Burada da 4-ə bərabərdir. Yəni dəyişmədi. Sualımızın cavabı da E variantı, keçirici 39-cu suala. Metal naqildan axan cərəyanın şiddətini 2 dəfə azaldıb uzunluğunu 2 dəfə artırsaq onun müqaviməti necə dəyişər? R er = yenidən yazıram ro l bölünsün s. Bizə nə deyir? Bizə deyir ki, cəran şiddətini 2 dəfə azaldıb. Demişdim cəran şiddətinin əslı dəyil müqavimət. Uzunluğunu 2 dəfə artırsaq. Uzunluğu 2 dəfə artanda müqaviməti 2 dəfə artar. Sualımızın cavabı da Y variantı olar. Davam edirik 40-cı sualda. Mis naqilinin kəsiyinin sahəsini artıranda onun xüsusi müqaviməti və müqaviməti haqqında hansı ifadə doğru olar? Gözəl insanlar, demişdim ki, Demişdim ki, mis naqil deyirsə, bunun xüsusi müqaviməti, xüsusi, yəni bunun özünə özəldir. Buna xasdır. Yəni mis naqilənin xüsusi müqaviməti var. Müəyyən bir qiyməti var. Yəni onun uzunluğunu artırmaq, nə bilim en kəsiyin sahəsini artırmaq, uzunluğunu qısaltmaq, sahəni kiçiltmək falan filan bunların heç biri xüsusi müqaviməti dəyişməz. Çünki bunun özünə xüsusi olandı, özünə aid olandı. Mis naqil də veribsə, bu xüsusi müqavimətin dəyişməyəcəyi anlamına gəlir. Bəs müqavimət necə dəyişər? R er bərabərdir müqavimət dəyişə bilər. Ro L bölünsün S. Burada deyir ki, e, naqilin en kəsiyinin sahəsini artırdı. Sahən artırılırsa, tərs mütənasibdir bax məxrəcdə olduğuna görə tərs mütənasibdir. Burada müqavimət nə olar? Azalar. Xüsusi müqavimət dəyişməz, yəni ro dəyişməz, müqavimət isə azalar, onda sualımızın cavabı da olar D variantı. D variantı da məndə 41-ci sualdır. Yenə də uzunluğunu artıranda xüsusi müqaviməti dedik, xüsusi müqavimət dəyişməz, müqaviməti isə R bərabərdir ro L bölünsün S düsturuna görə. Eee, naqılın uzunluğunu artırıblar, uzunluğunu artırdıqsa müqaviməti də artar. Xüsusi müqavimət dəyişməz, müqaviməti artar. 41-ci sualımızın cavabı B variantı olar. Tamadirik 42-ci sualla. Verilmiş naqilə ucularındakı gərginliyi 3 dəfə artırdıqda ondakı cərəyan şiddəti. Verilmiş naqil nə deməkdir? Müqavimətinin sabit olması deməkdir. Bax, verilmiş naqil deyəndə müqavimətin sabit olduğunu yadınıza gətirin. Ondakı cərəyan şiddəti deyir ki, necə dəyişəcək? I = U / R. Er. Verilmiş naqil yəni müqaviməti sabit Gərginliyi 3 dəfə artırdıqda, düz mütamasıb olduğu üçün gerən şiddəti də 3 dəfə artar. Yəni 42-ci sualımızın cavabı D variantı 3 dəfə artar olacaqdır. 43-cü sualda verilmiş naqil uclarındakı gərginliyi 3 dəfə azaldıqda gerən şiddəti bax dedik ki, düz mütamasıb baslıdı. Yəni gərginlik 3 dəfə azalırsa, gerən şiddəti də 3 dəfə azalar. Sualımızın cavabı C variantı olar. 44-cü sualla davam edirik. Dövrə hissəsinin müqaviməti 3 dəfə artırdıqda həmin hissədə cərəyan şiddəti. Aha, müqavimətini 3 dəfə artırıblar. Cərəyan şiddətinin necə dəyişdiyini soruşur. I = U/R və mötərizə daxilində U-nun konstant, yəni sabit olduğunu deyib. Gərginlik sabitdir. Müqaviməti 3 dəfə artırılırsa, cərəyan şiddəti tərs mütənasib olduğundan 3 dəfə azalır. Yəni 44-cü sualımızın cavabı B variantı olacaqdır. 45-ci sualda dövrəyə hissəsinin müqaviməti 3 dəfə azaldıldıqda həmin hissədə cərəyan şiddəti i = u/r yenə də görürük ki, müqavimətlə tərs mütənasibdir. Müqaviməti 3 dəfə azaldırıqsa, cərəyan şiddəti 3 dəfə artar. Tərs mütənasib. Sualımızın cavabı C variantı 3 dəfə artar olacaqdır. Qəbul edirik 46-cı sualı. Naqilin müqavimətini necə azaltmaq olar? Müqavimətin düsturunu yazaq. R = rho L/S. Deməli, müqaviməti e, nə etmək deyir? Azaltmaq deyir. Müqaviməti azaltmaq deyirsə, en kəsinin sahəsini artırarıq, çünki tərs mütənasibdir. Sahəni artıranda müqavimət azalır. Onda sualımızın cavabı en kəsinin sahəsini artırmaqla A variantı olar. Naqilin müqavimətini necə azal- artırmaq olar deyir? ə e, baxırıq R bərabərdir ro L bölünsün S düsturuna görə R-i artırmaq, müqavimət artırmaq istəyiriksə burdakı sahəni kiçiltməliyik. Yəni en kəsinin sahəsini azaltmaqla sualımızın cavabı E variantı olacaqdır. Verilmiş materialdan yenə də xüsusi müqavimətin sabit olduğunu deyir. Hazırlanmış naqilin en kəsinin sahəsini 4 dəfə azaldıqda naqilin müqaviməti necə dəyişər? R bərabərdir ro L bölünsün S nə der sahəni 4 dəfə azaldıqda sahə 4 dəfə azalır sahə ters nitəqisb olduğu üçün müqavimət 4 dəfə artar. Sualımızın cavabı B variantı olacaqdır 4 dəfə artar. 49-cu sualda verilmiş materialdan hazırlanmış naqlinin kəsim sahəsini 3 dəfə artırdıqda R = ρl/s²-na görə mötərizə daxilində də deyir ki naqlin uzunluğu sabitdir. Bu sabit Bu da zaten sabitli verilmiş material olduğuna görə, sahə 3 dəfə artırılsa müqavimət tərsinə tənasüb olduğundan 3 dəfə azalar. 49-cu sualımızın cavabı 3 dəfə azalar, E variantı olacaqdır. 50-ci sualda voltmetrinin göstərişi nə qədərdir deyə soruşur. Burada biz bir bölğünün qiymətini bilməliyik ki, oradakı voltmetrinin göstərişini bilək necədir. Baxın, bir bölğünün qiyməti 2 olar da. 42, 44, 46, 48, 50. Deməli, neçənin üzərinə düşdü? 46-nın üzərinə düşdü. Daha bayaq hesablanma qaydasını göstərmişdim. Burada artıq istifadə etmirəm. 42, 44, 46, 48, 50. Gördüyük ki, neçənin üzərinə? 46-nın üzərinə düşdü. Sualımızın cavabı C variantı olar. 51-ci sualda ampermetrin göstərişi nə qədərdir deyə soruşur. Baxırıq, hər bölcüğün qiyməti nə qədər olar? 3. 2 olsa bura 3.4 3.6 3.8 4. 4. Təkrarlayıram 3.2 3.4 3.6 3.8 4. Deməli baxırıq görük neçənin üzərinə düşür. Təkrar bir dənə də baxaq. 3.2 3.4. Gördük ki 3.4-ün üzərinə düşdü. Onda 51-ci sualımızın cavabı E variantı olacaqdır. Davam edirə geldik ikinci sualda. Verilmiş materialdan hazırlanmış naqilin İnkesinin sahəsini 4 dəfə azaldıqda naqlin xüsusi müqavəməti. Xüsusi müqavimət, xüsusi müqavimət dedik ki, bax müqavimət aslıdır bu sahədən, uzunluqdan falan filan. Amma xüsusi müqavimət verilmiş material dediyi üçün sabittir. Yəni verilmiş material üçün məsələn biz hansı material verilib? Mis verilib. Bu mis üçün xüsusi müqavimət sabittir. Yəni misin özünə xasdır, xüsusidir. Və ya alüminium verə bilər. Bu alüminium üçün xüsusi müqavimət sabittir vidir elimiş matriyal üçün xüsusi müqavimət sabit olacaq. Burada da sahəni falan dəyişəndə dəyişməyəcək. Yəni sualımızın cavabı B variantı olacaqdır, dəyişməz. 53-cü sualda cihazla aparılan ölçmənin mütləq xətasını hesablayın. Mütləq xəta dediyimiz cihazın bir böljüsünün yarısıdır. Bir böljünün qiymətinə baxacağıq ki, nə qədərdir, onun yarısını tapacaq. Deməli 4 görrük burada 4 görrük, 4.2 brolar, 4.4, 4.6, 4.8, burada 5. Bak, necə necə artdı? 4 idi, 4.2 oldu. Deməli nə qədər artdı? 0.2 qədər artdı. Deməli bir bölcüğün qiyməti 0.2 imiş. Mütləq xatada bir bölcüğün yarısıdır. Yəni 0.2-nin yarısı 0.1 amper olar. Bu nəyə görə belədir? Yəni qayda belədir. Bir bölcüğün yarısını tapıb cihazın mütləq xatasını hesablayırlar. Bir bölcüğün qiymətini tapırsınız, sonra da onun yarısını tapırsınız. Eyni şəkildə 54-cü sualdır. Cihazla aparılan ölçmənin mütləq xatasını hesablayın. 2 buralar 2. tamında baxaq 2.4, 2.6, 2.8 yox. Düz gəlmədi. Deməli 2 ilə 4-ün arasındakı bölgülərin sayını tapırıq. 1 2 3 4. 4 dənə bölücü var. 4 dənə bölgeyə nə qədər düşüb? 2 ilə 4 arasında nə qədər var? 2 var. 4 bölgeyə 2 düşübsə 1 bölgeyə düşər. Eee nə qədərə düşər? 0.25 mi düşər? 4 dəfə azalıbsa, bunu da 4 dəfə azaldara 0.5 düşər də yəqin ki. Baxaq görək düz oldumu. 2.də deməli 2, 2.5, 3, 3.5, 4. Aha. Baxın, 2, sonra 2.5 gəlir. Deməli bir bölğünün qiyməti 0.5-dir. Yəni 0.5, 0.5 art-artı gedir. 2 sonra 0.5 arttı. Yani yarım arttı. Oldu 2.5. Sonra yenə 0.5 arttı. Oldu 3. Sonra yenə 0.5 arttı. Oldu 3.5. Sonra da 4. Deməli bir bölğünün qiyməti 0.5 imiş. Bir bölğünün qiyməti 0.5dirsə mütləq hesabla bunun yarısına bərabərdir. Yəni 0.5-in yarısına 0.5-in yarısı da deyilir 0.25 milli amper səhmdə zəngin şərti işarəsini göstərir. Bunlar sadə suallarda zəng bu şəkildə göstərilir. Yəni burada izah eləməli bir şey yoxdur. Şərti işarəsi belədir. Sualımızın cavabı D variantı. Açarın şərti işarəsi budur. Sualımızın cavabı E variantı. Nağın uzunluğunu 2 dəfə, diametrini 4 dəfə artırdıqda müqaviməti necə dəyişər? Diametrini 4 dəfə artırmaq həm də radiusu 4 dəfə artırmaq deməkdir. Bəs diameter 4 dəfə artarsa sahə necə dəyişər? S bərabərdir pi d kvadratı bölünsün 4 deyə bir düsturumuz var. Baxın. Diametri 4 dəfə azalırsa kvadratı ilə mütənasibdir. Bax burada kvadrat var. Bura 4 dəfə azalıbsa sahə neçə dəfə? 16 dəfə azalır. İndi sahənin 16 dəfə azalmasını yadınızda saxlayın. Üzr istirəm, 4 dəfə artırdıq da deyir. 4 dəfə artırdıqsa sahədə 16 dəfə kvadratla mütənasib olduğu üçün 16 dəfə artar. İndi müqaviməti R bərabərdir ro L bölünsün S. Baxırıq, uzunluğunu 2 dəfə artırırıq. Bura yazırıq 2. Diametrini 4 dəfə artıranda sahə demişdik ki 16 dəfə artır. Bura da yazırıq 16. 2 ilə 16 də ixtisar getdi. Aşağıda nə qaldı? Bax 2 ilə 16-nı artıq silirəm. Aşağıda qaldı 8. Yəni məxrəc 8 dəfə artdı. Məxrəc artıbsa kəsrin qiyməti nə olar? Azalır. Çünki tərs mütənasibdir. Onda 57-ci sualda 8 dəfə azalır. Sualımızın cavabı A variantı olar. Uclandakı gərginlik düşküsü 4 volt olan naqildən 2 dəqiqə ərzində 15 klon yük keçmişdir. Naqilin müqavimətini hesablayın. Belə yaza bilərik R bərabərdir U bölünsün I. Bu düsturu əvvəldə yazmışdıq. Bərabərdir U-nu saxlayıram, i-ni yerinə də yazıram Q bölünsün T. Bölünsün olduğu üçün T qalxır yuxarı. Bərabərdir. Deməli olacaq UT bölünsün Q. İndi qiymətlərini yerinə qoyaq. U-nun qiyməti 4 volt, buraya yazıram 4. T-nin qiyməti 2 dəqiqə, 2 dəqiqədir 120 saniyə, buraya yazıram 120. Q-nun yerinə də 15 yazıram. Bunları hesablayanda 120-ni 15-ə bölərək 8 olar. 120-dan 15 gedər 8 qalar. 8 də 4-ə vurarıq 32 olar. Yəni sualımızın cavabı 32, D variantı olacaqdır. 59-cu sualda. Eee, Naqil-dəki cəran işlətinin zamansılıq qrafiki verilmişdir. 10 saniyə ərzində Naqil-in kəsindən keçən elektrik yükünün miqdarını hesablayın. Baxın, millət normalda i = düstur necə idi? Q bölünsün t idi də, düzdümü? Bax görürük ki, i ilə t əslində tərs mütənasib olmalıdır. Q sabit olarsa. Amma görürük ki, qrafik düz mütənasibətliqlik verir. Bu şəkildə qrafiklər görürsüzsə, yadınızda qalsın. Burda fiqurun sahəsini hesablamaq lazım gələcək. İndi fiqurun sahəsini hesablamaq deyəndə hansı fiqurun, söhbət hansı fiqurdan gedir? Burdakı qrafiklə zaman oxu arasında qalan, bax bu rənglədim hissədəki fiqurun sahəsini. Hansı fiquru görürsüz burada? Üçbucaq görürsüz də, düzbucaqlı üçbucaq görürsüz. Düzbucaqlı üçbucağın sahəsini tapmaq üçün də 1/2 yazırsınız. Sonra da bu katetləri vurursuz bir-birinə. Burdakı katet nə qədərdir? Bax, 0.2-ni göstərir. Burdakı katet nə qədərdir? De? 10-dur. Deməli 2.1 vurulsun 10 vurulsun 0.2. 0.2-ni 10-a vurarıq, 2 edər. 2 ilə də 2 gələr, 1 qalar. Yəni ki en kesindən keçən elektrik yükünün miqdarı 1 kulon olar. 59-cu sualımızın cavabı da D variantı olar. Təkrarlayırəm, it qrafikində, baxcının şiddəti zaman qrafikində Q-nu yükü hesablamaq üçün fiqurun sahəsini tapırsınız. Eyni ilə 60-cı sualda da həmin qaydadan istifadə edəcəyik. Naqildəki cəran şiddətinin zamanla naslı qrafiki verilmişdir? 8 saniyə ərzində naqilənin en kəsindən keçən elektrik yükünün miqdarını hesablayın. Yenə də ə e, fiqurun sahəsi, yəni burdakı qrafiklə zaman oxu arasında qalan fiqurun sahəsi. Bu hansı fiqurdur? Bu trapesiyadır. Trapeziyanın sahə düsturu var. Trapeziyanın sahə düsturu da (a+b)/2*h şəklindədir. İndi a nədir? Burada bu oturacaqdır. 5 olduğunu görürük, yazıram 5. üstə gələnsin. Aşağı oturacağın 8 olduğunu görürəm, yazıram 8 bölünsün 2 vurulsun hündürlüyünün də 0.4 olduğunu görürük yazırıq 0.4. İndi 0.4-də 2-yi gedər qalar 0.2 burada qalar. 5-ə 8 gələrək 13 olar. 13-ü də 0.2-yə vurarıq. 13-ü 2-yə vuranda 26 olur. 0.2-yə vuranda da 2.6 olar. Yəni 60-cı sualımızın cavabı B variantı 2.6 kλον olacaqdır. Hə 60-cı sualda bitirdiksə, davam edirik 61-ci sualla. Bir də keç baxaq, baxaq deyəsən vahidli suallar bizi gözləyir. Newton vurulsun metr bölünsün amper kvadratı saniyə. Deməli bu vahidli suallar müəyyən qədər vaxtımızı apardığı üçün istəmədim vaxtdan aparsın. Ona görə e, videonu saxlayıb elə e, vahidli sualların həllini yazdım. İndi izah edeyim. Sonra keçək digər suallara. Deməli Newton N vahidədir, gücün vahididir. Ona görə yazıram F. Gücün efər ilə göstəririk. Metr yer dəyişmənin vahididir. Buna yazıram D. Yəni uzunluq faydır. Amper kvadrat, amper cərəyan şiddətinin vahididir. Bura yazırıq cərəyan şiddətinin kvadratı. Zaman da saniyə də zamanın vahididir. Burada yazdım T. Bunu yazandan sonra nə yazdıq? F-in yerinə Qy yazdıq. Bu əvvəlki dərslərdən bilirdik Qy düsturunu intensivliklə yük yəni q vurulsun e. Burda da d zaten var, bu d-ni yenə yazdım burada. i bərabərdir e i kvadratı t-nin yerinə də bax i vurulsun t bərabərdir q-yı da axı git düsturu. i vurulsun t q-ya bərabərdir. Burada i-nin kvadratı da ona görə bir dənə də i qaldı burada. Aha, aşağıda yazdım q vurulsun i. Sonra nə yazdım? Bu q i-ni yazandan sonra k√e vurulsun d nisbəti hasiləyə baxın bu e ilə d-ni bir-birinə vuranda u-nu verir yəni gərginlik verir. Yuxarıda yazdıq. u aşağıda da baxın bu köklər zətn ixtisar getdi yuxarıdakı kök ilə aşağıdakı kök ixtisar getdi aşağıda bir dənə i qaldı. Burada i qaldı. u-nun i-yə nisbəti də yəni gərginliyin cərəyan şiddətinə nisbətlə müqaviməti verir. Elə yazdıq. Sualımızın cavabı 61-ci sualımızın cavabı müqavimət b variantı olacaqdır. 62-ci sualda farad om amper bərabər olsun om. Deməli 1 saniyə 1 saniyəm bəli gözdür. Deməli farad nəyin vadədi? Tutumu vadədi, yazdıq tutumu. Eee amper cərəyan şiddətinin vadədi, yazdıq i onda müqavimətin vahidi yazdıq R. Müqaviməti R hərfi ilə göstərdik. İndi I vurulsun R hasili bilirik ki U-nu verir, yəni gərginliyi verir. CU hasilini də əvvəlki mövzuda tutum mözusundan bilirik ki Q-ya bərabərdir. Q bərabərdir CU düsturunu bilirik. Q nədir? Elektrik yüküdür. Sualımızın cavabı A variantı elektrik yükü olacaqdır. 60-cı sualda farad vurulsun volt bölünsün saniyə. Farad tutumun vahididir. Buraya yazdıq C volt gəlgənmənin vahididir, buraya yazdıq U. Saniyədə zamanın vahididir, buraya yazdıq T. C vurulsun U hasili Q-ya bərabərdir. Q bərabərdir CU düsturu demişdik. T də zətn aşağıda var. Q bölünsün T nisbəti də I-yə, yəni cərəyan şiddətinə bərabərdir. Onda 63-cü sualımızın cavabı A variantı olacaqdır. Elektrik müqavimətinin vahidi əsas vahidlərlə necə ifadə olunur? Baxın, yuxarıda bir düstur var idi biz müqavimət üçün. Qüvvə müqavimət üçün belə bir vahid almışdı. Bax bu müqavimətdir. Newton vurulsun metr bölünsün amper kvadratı saniyə. Bu müqavimətin vahidinə uyğundur. Onda biz bunu yazırıq bura. Newton metr bölünsün amper kvadratı saniyə. Yəni yuxarıda verdiyini biz aşağıda yazdığımız 64-cü sualda tətbiq elədik. Newtonun yerinə Newton bərabərdir kiloqram vurulsun metr bölünsün saniyə kvadrat deyilmi? Təkrarlayırəm. Newtonun yerinə kiloqram metr bölünsün saniyə kvadratı yazdım. Aşağıda da bir dənə saniyə var. Bunlar vuranda saniyə kubu oldu. Buradakı metr var, bu da metrin kvadratı oldu. Amper kvadratı da zaten var. Deməli oldu kiloqram metr kvadratı bölünsün amper kvadratı saniyə kubu. Sualımızın cavabı 64-cü sualımızın cavabı Y variantı olacaqdır. 65-ci sualda xüsusi müqavimətdir. Xüsusi müqavimət om vurulsun metrə bərabər olduğu üçün, yəni müqavimətlə xüsusi müqavimət arasında tək fərq metrin olmasıdır. Xüsusi müqavimətdə əlavə bir metrə vururuq onda əlavə bir metr vuracağıq yuxarına. Onda olacaq kiloqram metr kubu. Kiloqram metr kubu bölünsün amper kvadratı saniyə kubu. Yəni 65-ci sualımızın cavabı Y variantı olacaqdır. Davam edirik 66-cı sualla. R1 müqavimətindəki cərəyan şiddətini soruşur. Baxın burada bir kondensator var. Kondensator olduğu üçün burada kondensatorda Deməli bu şəkildə bir dövrə yaranacaq və burdan elektrik cərəyanı şiddəti keçəcək, amma R1-dən, R1 müqavimətindən cərəyan şiddəti keçməyəcək. Onda R1 müqavimətində yaranan cərəyan şiddəti 0 olacaqdır. Bunun üçün sualdır. 66-cı sual. 67-ci 66. sualla 67. davam edirik. Burada da deyir ki R2 müqavimətindəki cərəyan şiddəti burada da yanında kondensator olduğu üçün görürük ki burdan elektrik cərəyanı keçməyəcək. Yəni sualımızın cavabı A variantı 0 olacaqdır. 88-ci sualda iki naqilin voltampər xarakteristikaları verilmişdir. Naqillərin müqavimətlərinin nisbətini hesablayın. Bilirik ki, R = U / I-yə bərabərdir. Yəni biz biri üçün də, ikisi üçün də U / I nisbətini hesablayacağıq. Baxın, 1-ci üçün hesablayanda U-nun qiyməti 100, I-nin qiyməti 4. 100-ün 4-ə nisbəti nə qədər edir? Birincisi üçün 25 edir və ikinciсі 3-ünə qədər eləyəc görək 200-ün 4-ə nisbəti buda eləyəc 50. İkincininin müqaviməti də 50 imiş. Bunlar ixtisar gedər qalar 1/2. Sualımızın cavabı 1/2 C variantı olacaqdır. 69-cu sualda da eyni qayda ilə birinci üçün hesablayırıq müqaviməti 100 bölünsün 4-dən dolayı düzə hesabladıq məbəhə 100 100-ə uyğun 4. 100 bölünsün 4-dən dolayı 25, ikinci üçün hesablayanda 200 bölünsün, hemen qiymət uyğununda 2. 200 bölünsün 2-dən dolayı bu dələr 100. 100-nə də 25 ixtisar edər yuxarıda 1 qalar, aşağıda 4 qalar. Sualımızın cavabı 1/4, yəni A variantı olacaqdır. 70-ci sualda: Cərin şiddətinin vahid zamanda Naqlin enkəsindən keçən elektronların sayından asılıq qrafiki hansıdır? Deməli yazırıq i bərabərdir 1 saniyə i bərabərdir q bölünsün t q-nun yerinə yazıram ne bölünsün t indi deyir ki vahid zamanda yəni bunun sabit olduğunu qəbul edirik elektronun yükü zaten bilirik ki sabittir 1.6 10 üstündən 19 deməli cərəyan şiddəti ilə sayı elektronların sayı bir-birindən düzmütən əlaqəlıdır onda 70-ci sualımızın cavabı C variantı olacaqdır. 71-ci sualda naqilinən kəsindən müəyyən zaman ərzində keçən yükün naqildan axan cərəyan şiddətindən asılılığı Q = I * t git düsturu. Deməli, müəyyən zaman ərzində dediy üçün bunu sabit götürürük və görürük ki, elektrik yükü cərəyan şiddətindən düzmütənasib asılıdır. Onda 71-ci sualımızın cavabı A variantı olacaqdır. Davam edirik 72-ci sualla. Eylervin diaqramında metal naqilin müqaviməti və xüsusi müqavimətinə uyğun ifadələri yazın. Naqilə materialından asılıdır. Materialından asılı olan, deməli xüsusi müqavimət naqilin materialından asılıdır. Amma müqavimətin özü də r er = ro l bölünsün s düsturuna görə indi xüsusi müqavimət Müqavimət özü xüsusi müqavimətdən asılı olduğu üçün, deməli xüsusi müqavimət materialdan asılıdsa, müqavimət də materialdan asılı olacaq. Hər ikisi üçün biri yazırıq bura. Naqilin uclarındakı gərginliyin ondan axan cərəyanın şiddətinə nisbətinə bərabərdir. Deməli R er = U bölünsün I-yə bu müqavimət üçün doğrudur. Onda 2-ni yazırıq müqavimət üçün. Sonra naqilin kəsinin sahəsi ilə tərs mütənasibdir. Naqilin en kəsinin sahəsi ilə tərs mütənasib. R er bərabərdir ro l bölünsün s və sahə ilə tərs mütənasib olan müqavimətdir. Onda 3-ü yazırıq bura. Temperaturun azalması ilə azalır. Temperaturun azalması ilə azalan e, temperaturun azalması ilə azalır və 5-də deyir ki, naqilin uzunluğundan asılı deyil, naqilin uzunluğundan asılı olmayan xüsusi müqavimətdir. 5-i yazırıq bura. 4-ü də temperaturun azalması ilə azalır. Temperaturun azalması ilə azalan hər ikisidir. Həm müqavimət, həm də xüsusi müqavimət temperaturun azalması ilə azalır. 4-ü də yazırıq bura. Belə olacaqdır da 2 3 5 1 4. Yəni 72-ci sualımızın cavabı C variantı olacaqdır. 73-cü sualda dielektrik dayaqlar üzərindəki metal kürələr yüklənmişdir. Hər üç k, k çarını eynində qapadıqda yaranan cərəyanların istiqamətləri verilib, kürələrin ilk potensialları arasında. Demişdik ki Potensial böyük olan yerdən potensial kiçik olan yerə doğru elektrik cərəyanı axır. Yəni fi1 fi3-dən böyük olduğunu görürük, çünki buradan bu istiqamətdə gedir mis cərəyanı. Onda fi1 fi3-dən böyükdür. 1-ci növbədə bunu bildik. fi3-dən də fi2-yə gedir. Deməli fi3 də fi2-dən böyükdür. Onda fi2 1 3 2 132 sualımızın cavabı B variantı olacaqdır. V1, V3, V2. Təkrarlayırıq. Potensial harda böyükdürsə, böyükdən kiçiyə doğru da, ümumiyyətlə böyükdən kiçiyə doğru e, elektrik cərəyanı keçir. Bax bu şəkildə. 74-cü sualda şagird elektrik dövrəsini düzgün yığmadığından dövrdən cərəyan keçmir. Lampanan M xacağına hansı nöqtəyə bağlamaq lazımdır ki, lampa közərsin və ampermetrdən keçən cərəyanın şiddətini ölçsün? Deməli bu istiqamətdə cərəyanın yarandığını düşünsək, bax belə gəldi. İndi lampa közərəcək və ampermetrdən keçən cərəyanı ölçəcək. Lampanın közərməsi üçün aha, 2 nöqtəsinə bax bu şəkildə gəldik. Burdan da ampermetrin üzərindən keçdik və getdik, dövrə tamamlandı. Bəs 1 nöqtəsinə bağlasaydıq necə? Deməli cavabımız 2 olmalı idi, 2 nöqtəsinə bağlamalı idik. Amma 1 nöqtəsinə bağlılısaydıq nə baş verərdi? Baxaq. Gəldi burada, burdan belə bir nöqtəsinə bağladıq. Hə nə oldu sonra? Burası açıqdır. İndi gedə bilmir. Qal da ilişdirib qaldı, ilişdi, qaldı burda. Deməli getməyəcək. Və ya başqacır olsaydı, bağladıq M nöqtəsindən sonra 2 nöqtəsindən yox, gətirdik 3 nöqtəsindən bağladıq. Hə nə oldu? Lampa közərdi amma ampermetr işləmədi axı. Ampermetrin üzərindən cərəyan keçmədi. Ona görə həm ampermetrin üzərindən cərəyan keçməsi üçün, həm də lampanın işıqlanması üçün 2 nöqtəsindən keçirtməliyik. Ampermetrin üzərindən də, lampanın üzərindən də cərəyan keçsin. Onda eee Sualımızın cavabı 2-ci sual olacaqdır. 74-cü sualın cavabı nə oldu? B variantı oldu 2. 75-ci sualda amper vurulsun saniyə kvadratı bölünsün farad vurulsun om ifadəsi hansı fiziki kəmiyyətin vahidinə uyğundur? Deməli belə bir şey yazdıq. Amper vurulsun saniyə kvadratı. 1-ci növbədə amper nəyin vahididir? Cərəyan şiddəti. Buraya yazıram cərəyan şiddəti, yəni i saniyənə en vahidə zamanın ona görə burazdım zamanın kvadratı farad <coughs> tutum vahidədir burazdım tutum on da müqavimətin vahididir burazdı indi i-nin yerinə q/t yazdım burada da bir dənə t-nin kvadratı zaten var yəni sadəcə bu i-nin yerinə q/t ifadəsini yazdım bunu yazandan sonra burdakı t ilə burdakı t kvadratı getdi qaldı bir, bir də nə q, bu q-nu yazdım burada. Bir də nə də da t qaldı. T-nin kvadratı vardı axı, bir də nə də da t qaldı. İndi c-nin yerinə burdakı c-nin yerinə yazdıq q bölünsün u. r-in yerinə də yazdıq u bölünsün i. Buna görə düsturları yaxşı bilmək lazımdır. Bax u-lar getdi. Düzdürmü? Onlar getdi. q-nun yerinə də mən nə yazdım? q-nun yerinə də yazdım. 1 saniyə. Q-nun yerinə də yazdım I vurulsun T. Onda burdakı I-lər də sadələşdi. Burdakı I-nə burdakı I də getdi, qaldı bir dənə T. Yuxarıda da T var. Bu T-lər də getdi, qaldı bir dənə Q. Yəni düsturları yazıb sonra sadələşdirmələr aparanda, ixtisarlar aparanda cavab alınmır. Deməli qaldı Q. Q də nə idi? Elektrik yükü idi. Ona görə 75-ci sualımızın cavabı A variantı elektrik yükü olacaqdır. Devam edirik 76. sualda. Amper saniye vurulsun, bölünsün, farad vurulsun, metr. Amper neyin vahididir? Ceren şiddetinin vahididir. Saniye zamanın vahidi. Farad tutumun vahidi. E, Metrede yer değişmenin vahidi. Bunu D şeklinde yazabiliriz. İndi i vurulsun T. Q'nü verir. S'nin yerine yazaram Q bölünsün U. Burda da D-ni saxlayarıq. Bax. ETQ-nu verir. O ETQ-ya bərabərdir. C-nin yerinə də yazdım Q bölünsün U. Aha, bunları yazandan sonra görək ki, nə ixtisar gedəcək. Q-lər getdi ixtisar, düzdürmü? D aşağıdadır, U isə lap aşağıdadır. U qalxacaq kəsrin sürətində. U yuxarıda, D aşağıda. O bölünsün D nisbətinə bərabər olan kəmiyyətdə elektrik sahəsinin intensivliyi. Bunu əvvəlki mövzularda keçmişdik. Əvvəlki mövzularda zəifliyiniz varsa, təkrarlamağınızı məsləhət görürəm. Elektrik sahəsinin intensivliyi sualımızın cavabı D variantı. Nəyə görə? Çünki e, bunlar elə bir mövzulardır ki, bu elektrik bölməsi hamısı bir-birinə bağlı olan bölmələrdir. Ümumiyyətlə fizika belədir ki, bölmələrin hamısı bir-birinə bağlıdır mövzular bir-birindən bağlıdır. Yəni bir mövzunu zəif öyrəndiyinizdə digər mövzuda əziyyət çəkirsiz. Məsələn, ə, sürət mövzusunu, təcil mövzusunu zəif biləndə artıq çevrəyə keçəndə, Newton qanunlarına keçəndə əziyyət çəkirsiz. Eyni şəkildə də məsələn əvvəlki mövzularda tutum var, kondensatorlar var və s. Bu mövzuları yaxşı dərk eləməyəndə artıq sabit cərəyan qanunlarına gələndə də əziyyət çəkməyiniz normaldır. Ona görə məsləhət görürəm ki, növbəli şəkildə öyrənməyə üstünlük verəsiniz. Yəni mövzuları sırayla, növbəylə yaxşı-yaxşı dərc eləyə-elə öyrənin. Yəni birini yola verib, birini yaxşı öyrənməyib digərinə keçəndə artıq digər mövzuda da əziyyət çəkmiş olacaqsınız. Elə bilməyin ki, köhnə mövzunu yola verdim, yeni mövzunu yaxşı öyrənərəm bu düşüncədə heç vaxt olmayın köhnə mövzu yaxşı öyrəniləcək, sonra da yeni mövzu öyrəniləcək. Bu qayda ilə davam edəcəyik. Davam edək 77-ci sualla. Müqaviməti dəyişə bilən dövrə hissəsinin volt-amper xarakteristikası verilmişdir. Gərginlik 100-dən 300-ə qədər artdıqda müqavimət necə dəyişər? R er bərabərdir U bölünsün I. Düzdümü? Düzdür. İndi gərginliyin necə dəyişdiyinə baxaq. 100-dən 300-ə. Bizə nə deyir? 100-dən 300-ə, hə? 100-dən 300-ə dəyişəndə bax 100-dən 300-ə keçəndə, düzdürmü? Cərin şiddəti 0.2-dən 0.01-ə keçib. Bax, gərginlik artıb, cərin şiddəti azalıb. Gərginlik neçə dəfə artdı? 3 dəfə artdı. Bunu yaz yuxarıda. 3-ü yaz gərginliyin yanında. Cərin şiddəti necə dəyişdi? 2 dəfə azaldı. Dəfə azalma bölmə deməkdir də, yəni 2-yə bölmək. Bu 2 də yuxarı qalxarmı? Qalxar. 3-lə qalxar, vururlar. Onda nə olar yuxarıda? 6. 3-lə 2-ni vurarıq, 6 olar. Yəni kəsrin surətinə 6 gəldisə, bilin ki, bu artıq müqavimət 6 dəfə artdı deməkdir. Yəni 77-ci sualımızın cavabı A variantı, 6 dəfə artar. 78-ci sualda müqavimət necə dəyişər yenə də soruşur. Düsturu biraz qırağdan yazaq. R er = U / I Yenə də yazdım bu düsturu. İndi baxıram. 20-dən 40-a dəyişib gərginlik. Neçə dəfə? dəfə. 2 dəfə. Cərayən şiddəti 0.2-dən bax 20-yə uyğun 0.2-dir. 0.2-dən 0.8-ə. Neçə dəfə? 4 dəfə. Deməli cərayən şiddəti də 4 dəfə artıb. Bax 4 dəfə artdığı üçün bura 4 yazırıq. 4 dəfə azalsaydı bölünsün yazardı. Məsələn i/4 yazardı. Am artdığı üçün i*4 yazırıq. İndi 2 ilə 4 də ixtisar getdi. Nə qaldı? Məxrəcdə bir dənə 2 qaldı. Onu da bu 2 ilə 4-ü də artıq silirəm. Məxrəcə yazıram bir dənə 2. Məxrəcə 2 gəldisə başa düşün ki, artıq bu azaldı deməkdir. Yəni müqavimət neçə dəfə? 2 dəfə azalır. Sualımızın cavabı A variantı olacaqdır. 79-cu sualla davam edirik. Aha, qrafikli suallar gəldi. Bu suallar biraz çox saydadır. Ona görə yaxşıca başa düşməyə çalışaq. Bir zədənə düsturumuz var, gözəl insanlar. Bu qrafiklərdə bax növbəti sualları da göstərəm. Bax görün, en sayda bu qrafiklərə aid suallar var. İndi bircə dənə düsturumuz var. Düsturumuz nədir? R er bərabərdir U bölünsün I ya da I bərabərdir U bölünsün R. Er. Fərq eləməz. Yazıram R er bərabərdir U bölünsün I. Bu düstur üzərindən gedəcək və məsələləri həll edəcək. Zaten bu sabit cərəyanla başlayandan elə demək olar ki, əsas düsturumuz bu düstur olub, bundan davam etmişik. 1 2 hissəsində görürsən ki, gərginlik də artır, gerən şiddəti də artır. Bax, gərginlik bu tərəfə gedib, gerən şiddəti yuxarı doğru qalxıb. Deməli hər ikisi artıb deməyidir. Hər ikisi artıbsa, gözəl insanlar. Bax, əvvəlki məsələlərdə demişdim ki, hər ikisi də artırsa, gərginlikdə, gerən şiddətində. Deməli o demək ki, müqavimət sabittir. Nəzə demişdik bunu? 4 bərabərdir 8/2. Doğrudurmu? İndi hər ikisini artırsam, yuxarıyı 16 eləsəm, aşağıını da artırsam 4 eləsəm, 16-nın 4-ə nisbəti 4-ə bərabərdir. Zaten 4 idi, yenə 4. Yəni dəyişən bir şey olmadı. Belə deyirik ki, kəsrin surəti də, məxrəci də artırsa, kəsrin qiyməti dəyişmir. İndi gərginlik də artdı, cərəyan şiddəti də artdı. Onda müqavimət dəyişməz birinci hissədə. Birinci hissədə müqavimət dəyişməz olaraq qaldı. İkinci hissədə amma cəran şiddəti olmuşdu. Cəran şiddəti görürük ki, artırdı. Cəran şiddəti artır. İkinci hissədə baxırıq. Cəran şiddətinin sabit olduğunu görürük. Yəni cəran şiddəti təqər yuxarı qalxsaydı və ya aşağı düşsəydi dəyişərdi. Amma nə aşağı, nə də yuxarı qalxmayıb elə cəran şiddəti sabit olaraq qalıb. Bəs gərginlik, gərginlik bu tərəfə gedir deməli artır. Deməli cəran şiddəti sabittir. 1 saniyə buranı silək. Deməli cəran şiddəti sabitdir. Gərginlik isə nə olur? Artır. Onda müqavimət nə olar? Artar. Deməli, ikinci hissədə cərəyan şiddəti sabittir, amma gərginlik artır. Baxırıq qrafiklərə. 1-ci hissədə e, müqavimət sabit. Müqavimət sabit. Cərəyan şiddəti artır. 2-ci hissədə isə e, cərəyan şiddəti sabit, gərginlik artır. İndi bizdən gərginlik yoxdur. Bizə nə lazımdır? Jenerasiya də sabit. Gərginlik artarsa müqavimət də artır. Bizə müqavimət lazım olduğu üçün biz müqavimətin də artdığını göstərəcəyik. Onda müqavimət artır. Baxaq indi. Bax, birinci hissədə müqavimət sabit, cərəyan şiddəti artır. İkinci hissədə isə cərəyan şiddəti sabit, müqavimət artır. Sualımızın cavabı C variantı oldu. Əgər tam şəkildə başa düşmədiyinizsə, biraz elə düşünürəm ki, biraz yaxşı izah eləmədim. Növbəti suallarda başa düşəcəksiniz, heç narahat olmayın. Bu barədə heç narahat olmayın. 80-ci sualda riyaziyyatdan keçən cərəyan şiddətinin onun üzarlarına gərginlikdən asılılığı yenə də i-nin r-dən. Onu da biz yazarıq i bərabərdir o bölünsün r. Er. Niyə belə yazdığa ay müəllim? Çünki bizə i lazımdır, bizə r er lazımdır. İndi 1 2 hissəsində görürsən ki, gərginlik də artır, bax belə gedəndə gərginlik də artır, cərəyan şiddəti də artır. Hər ikisi artırsa, bax, cərəyan şiddəti də artırsa, sonra gərginlik də artırsa, deməli bu müqavimət nə olmalıdır? Sabit olmalıdır. Deməli, birinci hissədə müqavimət sabit. İkinci hissədə isə cərəyan şiddəti sabittir. Cərəyan şiddəti sabittir. Gərginlik səm olur, tərs tərəfə gedir, azalır. Deməli, gerən şiddəti əgər e, sabitdirsə və gərginlik azalırsa, gərginlik azalırsa, onda müqavimət də nə olar? Azalır. Çünki hər ikisi azalırsa, burdakı gerən şiddəti dəyişməz. Onda 80-ci sualımızda baxaq görək. Deməli 1-ci hissədə müqavimət sabit idi. Cərəyan şiddəti sə ne olurdu? Artırdı. Baxım. Müqavimət sabit, cərəyan şiddəti artır. 2-ci hissədə isə cərəyan şiddəti sabittir, amma müqavimət nə olur? Azalır. Cərəyan şiddəti sabit, müqavimət azalır. D variantı olacaqdır. 81-ci sualda i-nin r-dan asılıq qrafikinə soruşur bizdən. Yazıram i = u/r İndi 1-2 hissəsində gərginliyin sabit olduğunu görürsüz. Deməli bu hissədə gərginlik sabittir, cərəyan şiddəti isə nə olur? Aşağı düşür, deməli cərəyan şiddəti azalır. Gərginlik sabittir, cərəyan şiddəti azalırsa, başqa rənglə göstərək, cərəyan şiddəti azalırsa, tərs mütənasib olduğu üçün müqavimət nə olar? Artar. Deməli 1-ci hissədə cərəyan şiddəti azalır, müqavimət isə artır. Aha. Baxırıq ikinci hissəyə. Silirəm buranı, silirəm. Yazıram düsturu təzədən. I = U/R. Er. İndi ikinci hissəyə baxırıq. Hər ikisi artır, bax gərginlik də artır, cərəyan şiddəti də artır. Gərginlik də artır, cərəyan şiddəti də artır. Bu ikisi də artırsa müqavimət nə olmalıdır? Sabit olmalıdır. Deməli ikinci hissədə cərəyan şiddəti artır, müqavimət isə sabittir. Baxıram indi variantlara. Deməli, birinci hissədə gerən şiddəti azaldı, e, müqavimət isə artdı. İkinci hissədə isə müqavimət sabittir, gerən şiddəti azalır. Baxın bu olacaq. Gerən şiddəti azalır, aşağı düşür, müqavimət isə artır bu tərəfə doğru gedir. Baxın müqavimət bu tərəfə gedəndə artır axı. Sonra müqavimət burada sabittir, gerən şiddəti isə yuxarı qalxır. Deməli, gerən şiddəti artır. Yəni i artırda. Onda e, 81-ci sualımızın cavabı C variantı olacaqdır. 62-ci solda I-nin R-dan asılılığı soruşur. Yazıram I = U/R. 1-2 hissəsində I də artır, U da artır. Bax, qrafik bu düz xətt formasındadsa hər ikisi artır deyə bilərik. Bu da artır, bu da artır. Onda müqavimət sabitdir. Sonra yazıram tezdan i = u / r. 2 3 hissəsinə baxıram indi. 2 3 hissəsində görürəm ki, gərginliyə perpendikulyardır, deməli gərginlik sabittir. Cərəyan şiddəti isə aşağı düşür, deməli cərəyan şiddəti azalır. Cərəyan şiddəti azalırsa müqavimət nə olar? Artar. İndi birinci hissədə görürəm ki, müqavimət sabittir. Bax, müqavimət sabittir, cərəyan şiddəti isə artır. Birinci hissədə müqavimətin sabit, cərəyan şiddətinin artdığı Yəni bu ola bilər. Müqavimət sabit gənrə şiddəti artır. Daha sonra isə müqavimət artır, cərəyan şiddəti azalır. Bax, cərəyan şiddəti azalır, aşağı düşür, müqavimət isə artır. Onda 82-ci sualımızın cavabı elə B variantı olacaqdır. 83-cü sualda bizdə U-nun R-dən asılılıq qrafiki soruşur. Onda U-nun R-dən asılılığı üçün U = I * R er yaza bilərik. Mhm. 1-ci hissəsində cərəyan şiddətinə perpendikulyardır. Deməli cərəyan şiddəti dəyişmir. Üzərindən xətt çəkirik. Müqavimət necə dəyişir? Müqavimət görürük ki, artır. Bax, müqavimət bu tərəfə gedir, artır. Onda müqavimət artırsa gərginlikdə nə olar? Artar. Yəni birinci aralıqda hər ikisi artır. Qrafiki düsturu yazıram təzədən. U = i * r. Er. İndi Cərəyan şiddəti aşağı düşür, yəni azalır. Müqavimət bu tərəfə gedir, yəni artır. Cərəyan şiddəti azalır, müqavimət artır. Biz, biri azalır, biri artırsa, deməli burada gərginlik sabit. İndi biz U-nun erdan asılıq qrafikinə baxırıq. Birinci hissədə deyirik ki, eee gərginlik də artır, müqavimətdə artır. Yəni bu şəkildə gedir, hər ikisi artır. Sonra ikinci hissədə bax gərginliyə sabit demişəm, amma müqavimətin artdığını demişəm. Onda gərginlik sabit, müqavimət artır. 83-cü sualımızın cavabı A variantı olacaqdır. Yəni ümumiyyətlə burada nəyin artıb, nəyin azaldığını bilsəniz, söhbət həll olur. Yəni burada bir elə bir çətin bir şey yoxdur. Dəstottan keçən cərəyan şiddətinin onun müqavimətinə naslı qrafik verilmişdir? Gərginliyin müqavimətə naslılığı. Yenidə azıram U bərabərdir I vurulsun R. Er. Gəlin bu düsturu 2 dəfə yazım. 1-ci hissə və 2-ci hissə üçün. İndi 1-2 hissəsində görürsən ki, müqavimətə perpendikulyar də müqaviməti sabit götürür. Görürsən ki, yuxarı doğru qalxır, deməli gerən şiddətinin oxudu bu. Yuxarı doğru qalxırsa gerən şiddəti artırır. Gerən şiddəti artırsa gərginlikdə artırı deməkdir. İkinci hissəyə baxırıq. Gerən şiddəti sabit, müqavimət bu tərəfə gedir, deməli müqavimət artır. Müqavimət artır, gerən şiddəti sabit. Onda gərginlikdə nə olar? Artar, çünki düzmütənasibdir. İndi bizə U-nun e-dən asılılığı. 1-ci aralıqda gördük ki, müqavimət sabittir, amma gərginlik artırdı aha, müqavimət sabit, gərginlik artır. 2-ci hissədə görürəm ki, müqavimət də artır, gərginlik də artır. Onda hər ikisi artırsa, bu tərəfə gedər. Sualımızın cavabı da B variantı olacaqdır. 85-ci sual yenə U-nun R-dən asılılıq qrafiki soruşur. Oxox, oh, oh, bir saniyə. Deməli, yazıram U = I * R. Er. Sonra aşağıda yenə yazıram U = I * R. Er. Niyə iki dəfə yazıram? 2 dəfə 2 hissəli qrafik olduğunu görə. İndi 1-ci hissəyə baxıram ki, hər ikisi artır. Yəni gerən şiddəti yuxarı doğru qalxır, artır. Gərginlik də bu tərəfə gedir, artır. Hər ikisi artırsa, onda belə deyək ki, gerən şiddəti də artırsa, gərginlik də artırsa, onda müqavimət sabit olmalıdır. Biri sabit olmalıdır ki, digərləri artsın. Sonra 2-3 hissəsində gerən şiddəti sabittir, bu sabittir. Amma baxırıq ki, gerənçdə sabitdir, gərginlik isə bu tərəfə gedir, deməli gərginlik artır. Gərginlik artırsa müqavimət də artar. Deməli, deməli, deməli birinci hissədə birinci hissədə müqavimət sabit idi, gərginlik artırdı. İkinci hissədə isə gərginlik də artır, müqavimət də artır, onda hər ikisinin artdığı da belə olar. Sualımızın cavabı da A variantı olacaqdır. 86-cı sual və bu Dəsenqrafiklərin sonuna gəldik. 86-cı sualda reaksiya statik cərin şiddətinin zamanaması qrafiki yenə də bizdən U-nun R-dan asılıq qrafikini soruşur. Yazıram U = IR, aşağıdan da yazıram U = IR. Bunları 2 dəfə yazırıq yenə. İndi birinci hissədə görürəm ki, gərginlik də artır, cərin şiddəti də artır. Yəni qrafik bu tərəfə getdiyi üçün bax. Bunu hələ də başa düşməyənlər varsa, bunu bir dənə xırdalayaq ki, bəlkə də ola bilər ki, indi başa düşməyən olsun bir saniyə, nə oldu evana? Aha. Burada baxın, məsələn, gərginliyin müəyyən bir qiyməti var. Tutaq ki, 2. Bu tərəfə gedəndə qiymət artacaq, məsələn, 8 olacaq. Burada cəranın şiddətinin məsələn qiyməti var 5. Bura yuxarı gedəndə bunun da qiyməti artacaq, məsalan, olacaq 20. Yəni bu şəkildə e, artımlar olmalıdır. Yəni biri artırsa, digəri də artmalıdır, çünki qrafik yuxarı doğru qalxır, hər ikisi artır. İndi 1-ci, 2-ci hissədə görürük ki, gərginlik də artıb, gərginlik də artıb, gerən şiddəti də artdı. Onda hər ikisi artırsa, bu da artırsa, 1 saniyə gözləyəm. Gərginlik də artırsa, gerən şiddəti də artırsa, onda burada müqavimət sabit olmalıdır. Deyir ki, sən sabit qal, biz artacayıq. İndi 1-ci hissədə müqavimət sabit. 2-ci hissəyə baxırıq. İkinci hissədə gerən şiddətinin sabit olduğunu görürük artıq. Gerən şiddəti sabitdir, amma gərginlik bu tərəfə gedir, deməli gərginlik azalır. Gərginlik azalarsa müqavimətdə azalır. İndi bizə gərginliyin e, müqavimətdən asılılığı soruşursa, birinci hissədə gərginlik sabit, birinci hissədə gərginlik artır müqavimət sabitdir, yəni belə olacaq, gərginlik sabiti müqavimət artır. İkinci hissədə isə hər ikisi görürük ki, hər ikisi azalıbdı. Onda hər ikisi azalması üçün bu tərəfə getməlidir. Sualımızın cavabı da D variantı olmalıdır. 87-ci suala gəldik. Sual sayımız az qaldı, biraz da səbr eləyin. Deməli, maqiləkdəki cərəyan şiddəti zamandan asılılıq verilmişdir. A və B nöqtələrinə uyğun zaman müddətlərində maqilənin kəsisindən axan yükün miqdarı arasında hansı münasibət doğrudur? A və B nöqtələri üçün. Deməli, IT qrafikində demişdim ki, fiqurun sahəsi nəyə bərabərdir? Fiqurun sahəsi yükə bərabərdir elektrik yükünə. Onda biz A və B nöqtələri üçün fiqur sahələrini tapmalıyıq. Burdakı fiqurun sahəsi 3 vurulsun 2-dən dolayı 6 eləyir. Amma burdakı fiqurun sahəsi b nöqtəsindəki fiqurun sahəsi 3 vurulsun altından dolayı 18 eləyir. Deməli biri 6 elədi, biri 18 elədi. Neçə dəfə böyükdür? 3 dəfə böyükdür. Yəni b nöqtəsindəki a nöqtəsindəkindən 3 dəfə böyükdür. Onda 87-ci sualımızın cavabı d variantı olacaqdır. 88-ci sualda müqavimət və xüsusi müqavimət üçün maqlenin kəsinin sahəsindən asılıdır r = ro l bölünsünə istüsuna görə sahədən asılı olan müqavimətdə xüsusi müqavimət yalnız materialdan asılıdır. Xüsusi müqavimət bir zədana materialdan asılıdır, yadda qalsın. Yəni maddənin növündən, materialdan. İkincisi, naqilin uzunluğundan asılı deyil, asılı olmayan xüsusi müqavimət, çünki xüsusi müqavimət bir dənə materialdan asılıdır. Naqilin materialı növündən asılıdır, elə xüsusi müqavimət demişdik, 3-ü yazdıq bura. Naqilin temperaturundan asılıdır, temperaturdan asılı olan hər ikisidir. 4 Nə qədər uclarındakı gərginliyin ondan keçən cəlinin şiddətinə nisbətində bərabərdir. Bu da müqavimətdir. Beşi də yazırıq bura. 1 5 2 3 4. Görə bilərik də variant var mı? 1 5 2 3 4. 1 5 3-cü də deyəsən səhv eləmişik. Naqlin materialının öhdən. Hə, materialın öhdən xüsusi müqavimət də asılıdır. Burada bir səhlilik olub. Xüsusi müqavimət materialdan asılıdır. R bərabərdir ro l bölünsün s. Yəni müqavimət özü də xüsusi müqavimətdən asılıdır. Xüsusi müqavimət materialdan asılı olduğu üçün müqavimət də e, materialdan asılıdır. Üçü bura yazmalıyıq. Belə olacaqlar. 1 5 2 3 4 88-ci sualımızın cavabı B variantı olacaqdır. Ha, sonuncu suala gəlmişdik. Nəticə geldik. Hansı ifadələr doğrudur deyə soruşur. Metal naqili 2 dəfə uzun olan digər eyni materialdan hazırlanmış naqillə əvəz etdikdə. Deməli R er bərabərdir. Mat eyni material deyirsə, bax eyni material deyirsə, xüsusi müqavimətin dəyişmədiyini bu bəri başdan biləcəyik. İndi R er bərabərdir nə yazacağıq? ro l bölünsün s. İndi metal naqilə 2 dəfə uzun olan, uzunluğunu 2 dəfə artırdıqsa müqavimət 2 dəfə artar. Müqavimət 2 dəfə artar, yəni 1-i götürərik. Sonra 2 dəfə azalır doğru deyiz zaten. Müqavimət dəyişməz doğru deyiz zaten. Sü müqavimət eyni materialdə olduğu üçün xüsusi müqavimət dəyişməməlidir. Onda 6-da doğru olmalıdır. Sualımızın cavabı 1 6 olacaq. Beləliklə sabit cərəyan qanunları bölməsinin ilk mövzusunun əlli də bitmiş olduq. Növbəti videolarda da sabit cəryanın növbəti mövzuları ilə davam edəcəyik. İzlədiyiniz üçün təşəkkür edirəm, əziz dostlar. Sağ olun, var olun. Növbəti videolarda görüşənədək. Hə bir də yadımdan çıxmamış, eee, kanala dəstək olmağınızı və şərhələr yazmağınızı gözləyirəm. Sağ olun.